Mən heç kəsin yanında bu yaşda qala bilmirəm. Bir otaqlı evini mənə verə bilməzsən, mən yaşayım içində. Mənə bir ev versin, mən oturum içində, ağlama gedəndə də mən o evi verim onun özünə. Aminə Vəliyevanın 72 yaşı var. O, 1993-cü ildə Ağdam rayonunun Tofiq İsmailov küçəsindən həmin rayonun Xındırıstan kəndinə məcburi köçkün olaraq gəlib. Onun sözlərinə görə özü və oğlunun səhhəti ilə bağlı problemlər yaşayır, maddi vəziyyəti pisdir. İkinci Qarabağ müharibəsindən sonra isə evinə ciddi ziyan dəyib. Evinin təmir edilməsi yaxud yeni mənzillə təmin edilmək üçün dəfələrlə mənzil istismar sahələrinə və icra hakimiyyətinə müraciət etsə də nəticəsiz qalıb. Təfərrüatlar, video reportajı. Cəhəm ana, nədir problemi, şikayəti nədir? Niyə bu evdə bu cür vəziyyətdə yaşayırsan? Mən Vəliyeva Aminə Məhəmmədəli qızı 1993-cü ildə Ağdam Tofiq İsmailov küçəsindən bura məcburi köçkün gəlmişəm. 93-də burada yaşayırsan? 93-də. Gəlmişəm, biraz qohum Əqrəbə evində qalmışam. Burada qohumlarım da var. Qaynatam da bu kətdən olub, qaynənəm də belə, öz atam da İran vətəndaşı olub. Burada tikilmişəm bir qohumu yaradın içində olun, bələdiyənin yeridir. İndi də bura, burada iki oğusu yığıl çaldat yığıncaq eləmişəm, iki qız köçürmüşəm. Yoldaşım bayini qarajda işləyib, ələri yanıb, ıntası bayini də ölməyib, evdə ölüb, onun şəhidliyi olmuyor. İndi də mən qalmışam bu uçuq binada, İran çağının içində. Yəni yoldaşım olsa İranlılardan qorxmaram, sol gözümdə görmür. Əməliyyata da getməyə qüvvəm yoxdur. Axırıncı oğlumla oluram, o da Məştağa xəstəsidir. Bir gün belə xəstə. Oğlum xəstədir, iki uşaq atasıdır. O uşaqları burada İran çağının dərdindən anası gözü batarıb kirada Bakıda saxlayır. Oğlum ama mənim yanımda. Oğlumla siz qalsın. Deməli, mühür xəstə olan oğlumdan bir gün burada qalsın. Ama bura yaşamaq üçün deyil ki. Katibə deyirəm, katib deyir ki, apar oğlumu o Məştağıya. Get polisə ərzə ver. Gəlsin sənin oğluna aparsın ora. Sən də get qızın evində qal. Mən katib öz oğlum. Xəstə uşağını aparıb xəstəxanaya qoyar. Bax, mənə bu sualı verir, mən qalmışam məhəbbət. Katib siz deyirsiniz, Ağdamın icrabatçı, cənab Ağdamın. Hə, Vaqif Əli. Həsənov. Həsənov, Vaqif Həsənov. Mənə deyir ki, apar uşağını qoyura, özünə get, qızın yanında yaşır. Qızına ev vermişəm. 4 yol 2 qəsəbəsinin hamam binasından. Hamamda qalır, qızınız da hamamda yaşır. Hamamda yaşayır. Heç, orada heç kəs yaşamaz. Nalək edən qızım orada, 3 uşağının oğlu da yoxdur. Əli də Tirmeç yolduna görə boşaltılmışıq. Orada yaşayır. Mən gedim o qızın yanında, mənim o xəst uşağımları, o qızların üçün mənim oğlumu nəsən saxlayayım, ağzına gələn danışır. İndi neçə dəfə getmişəm yanına, mənə deyir ki, sahib ev verəcəm, məni göndərib Ağdam rayon dəlxanasına. Get orada bir otaqlı ev versinlər, yaşa. Məni göndərib... Dəlxanada otaq versinlər mi sizə? Hə, balanca otaq verir ki, get orada yaşa. Mən də getmişəm, buranın həkim deyir ki, valla nənə, sən burada qalmalı yer gör. Bura xəstə gəlir, gedir, sən qoca arvasdan. Burada sayıncı çox şərasizdir. Sonra mənə deyir ki, 4 yol qəsəbəsində bir dənə ev var, yetim binasıdır. Get orada yaşa, birini də vermişəm, zada. Türmeşkə, get onun yanında yaşayın. Türmeşkinin yaşayın, narkoman var. Hə, 4 dənə otaqdır, birində sən yaşayın, nəyəsə orada yaşayın. Mən demişəm, orada mən yaşaya bilmərəm. Sonra, ondan sonra mən getmişəm, mənə aparıb Baharı qəsəbəsində 3 dənə, 2 dənə ev göstərim mən. O göstərdiyi evin yerləri haradasa işləyib, ehtiyacı üçün gedib özünə törə qazanmağa balalarına. Bağışçı qardaş çökürdüyü ki, buraya elə qardaşımızın imkanı yoxdur, yer fermada da işləyir. Oradan gətirir, səhəri günü mənə deyib ki, yanıma sağ xeyirdalı ev verəcəm, kimsə ölür, onun evini verəcəm sana. Getmişəm, onu da verməyib, deyib, get bizə bura gəlmə. Təzdən gəlib getmişəm katibin yanına. Bax, belə-belə, məni... Katib nə dedi, cənab bacımız nə dedi? Cənab bacım mənə deyir ki, get, deyib, qızın yanında yaşa. Mən qızımın yanında nədir yaşayım, nətər yaşayım? Ümumiyyətçi, 71 yaşında mən 1950 təvəllü 50-ci ilin mart ayının 24-də olmuşam. Özüm də Sabahda nənə olmuşam. Ağdamda da bir bina evi, bir həyat evi qoyub gəlmişəm. Bəs siz bacıya təklif eləmədiniz mi? Keç olmasa buranı təmir edərdiniz? Dedim. Nə dedi? Mən bacıya dedim ki, bacıya yox, da da. Yəkin müdirinə, Vaqifə.
Dedim ki, onda gel o belediyeyle bir tane yer çek, başımı sokmaya yerim olsun. Bir de buranın təmir edin, ne var? Buranın təmir edin, dedi, çətindir, tuf dağılıb. Mənə bir yer çek, başımı salım içəri. Və sizin bu yeriniz müharibədə, 44 günlük müharibədən sonra belə hava düşür? Hə, müharibədən sonra bu hava düşür. Müharibədən sonra, gəldim içəri də yerim, gözümü qaçı gedib Bakıya. Bakıdan da geldi, o piraşı pişirdiğim yeri götürdüğüm. Sizin de bildiğiniz gibi misiniz, piraşı pişirsiniz, sonra orada yatırsınız. Orada da yatırım, o tüneli yaldıran tek sonra gideyim oraya. Bana bunun sözü buldu ki, git der, hala deyersen de, el yoktu. Ben zaten kime deyim? Ben İran vatandaşı, aslan İran vatandaşıdır. Ben bunu yazdım İran'a, hala deyim. Dirinizə müraciət, hara müraciət edirsiniz elə? Hə, hara müraciət edirsiniz, evim yoxdur. Get bir kızın evində qal, oğlun evində qal. Mən heç kəsin yanında bu yaşda qala bilmirəm. Dedim, katib, siz də məni bağışlayın. Sizin kimi məndən ətir işi gəlir, məndən yal işi gəlir. Uşaq da bir püf verir, qaçır qırağa. Mənə bir dənə evi, bir otaqlı evi mən girim içinə. Mən qastrola gəlməmişəm, mənə 10 günə yer verirsən, ay olur, belə iş olar, belə fərait olar, belə haqsızlıq olar. İndi də bir ayın 7-də yenə telegramı vurmuşam prezidentimizə, cənab prezidentimizə vurmuşam ki, məni evlə təmin edin, evlə təmin eləməsən, mən məsuran ki, özümü intihar edəm. Yox, ana, nə intihar edirsiniz ki? Mən eləməliyəm. Yox, mən sizə şəxsən eləmə bilmərəm. Gedim kimin büskəni yox, deyir sən Xındırıstanlı qızısan, mən Xındırıstanlı qızı olsam da mən əslimə mənim atan İran vətəndaşı 46-da gəlib, burada yaşayır, mən də ailə qurmuşam. Hanım, siz məcburi köçkünsünüz də, çörəkulalısınız da. Hə, çörəkulalıram, qeydiyyatı vəsiqəm əlində, qarşıntılıq biletim əlində. Sən, cənab prezidentimiz çiçdiyi binaları, sən bir otaqlı evini mənə verə bilməzsən, mən yaşayam içində. Verə bilməz. Halbuki onu cənab prezident çıxır. Halbuki onu məsburi köçkünlər üçün çıxır. Dedim, mənə nə qədər ki, ilk kim o pul versin, sən hardan desən, ev verərəm. Elə-elə də yazıb vermişəm prokuraturaya. Kim demişsən? Vali, vali. Qaşıqdan, çəkinmidiri. Vali dostumuzdur, doğrudan. Yazıb vermişəm, yazıb vermişəm. O da mənə dedi ki, narahat olma, amma gör, iki ay keçir, üçüncü aydır, nə bilim, bir ay yarımdır, mən küçələr deyəm, ay qala, belə vallahi iş olmaz. Buyurun, müraciət edin, nə istəyirsiniz deyin. Hə, mən ev versin, mənim tələbim oldu ki, mənə bir ev versin, mən oturum içində, ağlama gedəndə də mən o evi verim onun özünə. Neynirəm o evi, o da müvəqqətidir, mən də müvəqqətiyəm. Mən zara getmişəm, zara çıxmışam, qaçdım qoma. Rövkən məlumun qəbuluna girə bilməmişsən, deyirlər həftənin ikinci günü gəlsəydin, girərdin nənə, bugün ikinci gündə, birinci gün gəlsən yazılardın, ikinci gün qəbula girərdin. Onun mavinin yanına girmişəm, mavinlə demişəm, deyir, vali bizim də başımızı oynatsın. Nə qədər evlər olsa da bizə deyir, yoxdur. Mən də gəlmişəm 300 nömrəli evim, bir də 336-dır neçədə o dəqiq yadımda deyir, tək anadır. Ərdə rəhmət deyə gedib, özü də, övladı da yoxdur o evində, çəkimi çəkib atmışam qarşıq olma. Hələ də bir xəbər yoxdur. Yəni, boş evlərdir. Boş evdir. Yəsi rəhmət deyə gedib, hər iki ev çəkdiyim evləri. Yəsi rəhmət deyə boş evdir. Aydındır, mən inanıram ki, əziz dəyərli dostlar, hər biriniz izləyən videonu bəyənib, buraya yazıb və paylaşmanızı xahiş edirəm. Çünki siz bunu etməklə 72 yaşlı, 74 yaşlı, 72 yaşlı. Əlinin martan 24-dün doldu. 72 yaşlı anamızı. 72 yaşlı və himayəsində ruhi əsəb xəstəsi olan bir oğlu ilə, bax, belə bir vəziyyətdə küçələrdə qalan anamızın problemini istəmaləşdirməsində kömək edərsiniz. Mən buradan Ağam Rayet İcra Həkimiyyətinə, Qaçqınlar və Məcburi Köçkünlərin İşi İzra Dövlət Komitəsinin komitəsinə müraciət edərək ananın problemini həllinə köməkli etmələrini və qarşı tərəf kimi mövqələrini də işıqlandırmağa hazır olduğumu bildirirəm və bu canlı yayım olduğuna görə vətəndaşın dediyi hər bir sözü görə vətəndaş özü məsuliyyət daşıyır. Və bir daha hər birinizdən videonu bəyənin, rəy yazın və paylaşın. Məncə bu həyatda hissə çətin deyil. 44 günə o boyda ermənini dəf edən bir ölkənin 74 yaşlı qadını məncə belə şərəkdə yaşamamalıdır. Hər kim olursa olsun, hansı statusundan, hansı vəzifəsindən asılı olmayaraq hamımız bir insanlıq və biz rəhimliyik və belə bir vəziyyətdə ancaq öz analarımız gözümüzün qabağına gəlməlidir. Mən şəxsən fikirləşirəm ki,
belki de benim de anam sabah böyle bir vəziyyətlə karşılaşabilir. Əziz və dəyərli dostlar, sizden hər birinizə teşekkür ederim. Videonu beğenin, rəy yazın ve paylaşın ki istimal etsin. Teşekkür ederim.